Gıda təhlükəsizliyi agentliyi koronavirusla mübarizə tədbirləri ilə bağlı ictimai yaşayış müəssəslərinin sahiblərinə çağırış edib. Agentlik bildirir ki, Nazirlər Kabinetinin qərarına edilən son dəyişikliyə əsasən bu sahədə əlavə tələb qoyulub. Belə ki, qaydalara daha ciddi əməl olunması üçün ictimai yaşayış sahəsində sahibkarlar müvafiq məsul şəxs təyin etməli və həmin şəxs haqqında məlumatlar agentliyə təqdim olunmalıdır. Epidemiya dövründə ictimai yaşayış sektorunda müəyyən edilən qaydalara əməl edilməsi, o cümlədən məsul şəxsin məlumatlarının aktaya təqdim olunmasına monitorinqlər zamanı ciddi nəzarət ediləcək. Agentliyin internet səhifəsində koronavirus pandemiyası ilə qarşı mübarizə ilə bağlı xüsusi bölmə yaradılıb və lazimi bütün məlumatlar orada sahibkarlar və istehlakçılar üçün ictimaiyyətəşdirilib. Nazirlər kabinetinin qərarına edilmiş əlavələrə əsasən, agentlik tərəfindən ictimai yaşayış müəssisələrində karantin tələblərinin tətbiqi üzrə məsul şəxslərlə interaktiv əlaqə və qarşılıqlı fəaliyyət təmin edilməlidir. Həmin əsə bu şəxslər mütəmadi məlumatlandırılmalıdır. Agentlik qida təhlükəsizliyi qeydiyyatından keçmiş sahibkarların şəxsi kabinetləri vasitəsilə ictimai yaşayış müəssəələri üzrə məsul şəxslər haqqında məlumatların təqdim edilməsi üçün bildirişləri sahibkarlara göndərir. Qida təhlükəsizliyi qeydiyyatına alınmamış sahibkarların isə dərhal öz fəaliyyət obyektlərini qeydiyyata salması və qanunun tələbini icra etmələri tələb olunur.